Kürdəmirdə ağır yol qəzası baş verib, 3 nəfər ölüb, 1 nəfər ağır yaralanıb. Hadisə Kürdəmir-Zərdab yolunun rayonun Köhünlü kəndindən keçən hissəsində qeydə alınıb. Belə ki, sürücü Ağdam rayon sakini 65 yaşlı İbrahim Ümmətov minik maşını ilə Kürdəmir istiqamətində hərəkətdə olarkən qəfildən idarəetməni itirib. Nəticədə avtomobil yoldan çıxaraq aşıb. Qəza zamanı maşında olan sərnişinlər Ağdam rayon sakinləri 53 yaşlı Rabil İsmayılov, 67 yaşlı Ayulduz Ümmətova və Zərdab rayon sakini 53 yaşlı Zemfira Mehdiyeva aldıqları ağır xəsarətlərdən elə yerindəcə dünyasını dəyişiblər. Avtomobilin sürücüsü İbrahim Ümmətov ağır bədən xəsarəti alaraq əvvəlcə Kürdəmir rayon mərkəzi xəstəxanasına, daha sonra vəziyyətə ağır olduğundan Bakı şəhərindəki xəstəxanalardan birinə göndərilib, faktla bağlı araşdırma aparılır. Rəşid Rəsul, Asman Səlimov, Səs TV, Kürdəmir.